Salam hürmetli talebeler. Hoş gördük. Bugün yeni bir muazirə keçəcəyik. Bugünkü mövzumuz Şah İsmail Xətainin həyat və yaradıcılığıdır. Bildiyimiz kimi Azərbaycan ədəbiyyatı tarixində Qazı Bürhanəddin, Mirzə Cavanşah Həqiqi kimi görkəmli şair hökmdarlar fəaliyyət göstərmişdir. Belə şair hökmdarlardan biri də Şah İsmail Xətaidir. Ümumiyyətlə, Şah İsmail Xətai Azərbaycan ədəbiyyatı və Azərbaycan xalqının mədəni fikir, ictimai siyasi tarixində xüsusi yer tutan bir şair hökmdardır. Şah İsmail Xətai 1487-ci ildə Ərdəbil şəhərində anadan olmuşdur. Onun nəsil şəcərəsi çox-çox qədimlərə gedir çıxır. Şah İsmailin 25-ci babası mənbələrdən belə məlum olur ki, Əbül Qasım Həmzənin 15-ci babası Qızılbürk Firuzun qəbirləri Ərdəbilin yaxınlığındakı Şeyx Kərhalan kəndində indi də durur. Yerli əhali bu qəbirlərə bir ziyarət kimi baxır, müqəddəs övliyalar kimi bu qəbirləri həmişə qoruyur, ora nəzir niyaz qoyurlar. Şeyx Səfiyyəddin İsaq Əndəbinin dövründən fəaliyyətə başlayan Ərdəbil Darül İrşad nəinki təkcə Azərbaycanda, eləcə də bütün yaxın şərqdə mədəni bir mərkəz, fəlsəfi fikir mərkəzi kimi tanınmışdır. Şah İsmail Xətainin ümumiyyətlə həyat və yaradıcılığı çox keşməkeşli bir mücadilə yolunla keçmişdir. Məhəmməd Əli Tərbiyyət Şah İsmail haqqında yazır ki, dünyanı itaətə gətirən Xətai nəsəbi, yəni onun əsli kökü, 18-ci sülalədən İmam Musa Kazıma çatır. Bunu Danışmandan Azərbaycan əsərində Məhəmməd Əli Tərbiyyət yazır. Şah İsmailin ulu babası Şeyx Səfi çox böyük nüfuza malik bir şəxsiyyət olmuşdur və həmin təriqətin, Səfəvi təriqətinin də əsasını məhz Şeyx Səfi qoymuşdur. Səfəvi təriqəti varislik prinsipindən bir təriqət idi. Və bu, yəni atadan oğula, oğuldan nəvəyə və s. belə təriqət keçirdi. Səfəvilərin çox böyük bir nüfuzu vardı. Bircə faktı qeyd eləmək olar ki, Əmir Teymur Şeyx Səfiyyəddinə xüsusi hörmət bəsləmiş, Anqaranı işğal eləyərkən Əmir Teymur Şeyx Səfiyyəddinin hüzuruna gəlmiş, onu dərgahında olmuş və ondan nə xahiş elədiyini, hansı arzusunu yerinə yetirə bilmək istədiyini soruşmuşdu. Şeyx Səfiyyəddin isə onun tutduğu Rum əsirlərini, yəni türkləri azad eləməsini xahiş eləmişdi və Əmir Teymur onun xahişini həmin dəqiqə yerinə yetirmişdi. Yəni bu onu göstərir ki, Şeyx Səfi çox şərqdə qüdrətli bir sufi təriqət başçısı kimi tanınmışdır. Şah İsmail Xətainin ata tərəfindən atası Şeyx Heydər də həmin xətti davam etdirmiş. Babası Şeyx Cüneyd həm Şeyx, həm də hakimiyyət uğrunda mübarizə aparan, əqidəsindən dönməyən insanlar kimi şöhrət qazanmışdılar. Şah İsmail Xətainin anası da Aləmşah bəyim Ağqoyunlu hökmdarı Uzun Həsənin qızı idi, yəni Sultan Yaqubun bacısı idi. Səfəvilərin nüfuzundan qorxan Sultan Yaqub, demək, uzun mübarizələrdən sonra o öz bacısını uşaqlarınla birlikdə İstəxır qalasında həbs etdirir və onları həbsdə saxlatdırır. Sultan Yaqubun ölümündən sonra hakimiyyətə gələn, demək, Sultan Rüstəm onları öz nüfuzu üçün, hakimiyyətinə yeni arxa qazanmaq üçün İstəxır qalasından azad elətdirir. Lakin tezliklə bu əməlindən peşman olur və onlara qarşı yenidən mübarizəni qızışdırır. Balaca İsmailı da atasının tərəfdarları
Bu döyüşlerde onun atası da helak olur, kardeşleri de helak olur. Atasının taraftarları aparıp cilanda cizince saklayırlar. Bu Aqqoyunlu hökümdarı Rüstəm Mirzənin, yani Sultan Mirzənin onları azad eləməsi əslində onları yeni bir əsirliyə gətirir, çıxarır. Cilan hakimi Şərif Həsən xanın himayəsi ilə Lələ Hüseyin bəy tərəfindən Şahismali burada mükəmməl təsir görür. Quranı oxuyur, müxtəlif elmləri öyrənir, həm də hökümdarlığın sirlərini öyrənir, siyasi vəziyyəti dərindən təhlil eləməyi bacarır. Onun haqqında belə bir rəvayət vardır ki, Şah İsmail'i tələb eləyən Sultan Rüstəm, axırda həmin Şah İsmail'i saxlayan Həsən Şərifə demək, and içdirmək istəyir və göstərir ki, deyir ki, onda Qurana əl bas. Ki bu, həqiqətən Şah İsmail sənin torpaqlarında yoxdur. Amma Şah İsmail'in qəti tərəfdarı olan bu şəxs vəziyyətdən çıxmaq üçün xeyli fikirləşəndən sonra ayaqqabısının içinə torpaq doldurur və gəlir Qurana and içir ki, bu Qurana and içirəm ki, Şah İsmail'in ayağı bu torpaqlara dəymir. Şah İsmail'in özü isə ağaçda, onda o hələ uşaq idi, ağaçda nənli deyə yerləncəkdə uyuyurdu. Yəni onun ayaqları həqiqətən torpağa dəymirdi. Və beləliklə bu vəziyyətdən çıxır və Şah İsmail'i ölümdən xilas edirlər. Şah İsmail uzun mübarizələrdən sonra hakimiyyətə gəlmişdir. Qeyd eləyək ki, 1499-cu ildə Şah İsmail 70 nəfərlik bir qoşununla, özünə məxsus sədaqətli müridlərlə Ərdəbilə doğru hərəkət edir. Yol boyu buna müxtəlif türk tayfaları, Şamlı, Ustaclı, Zülqərneyn, Xətay və digər Əfşar və digər türk tayfaları qoşulur və onlar 7 minlik bir qoşun halına gəlirlər. Şah İsmail bir müddət Ərdəbildən qalandan sonra ilk zərbəni Fərrux Yasara indirmək qərarına gəlir. Fərrux Yasar o dövrdə Şamaxını 20 minlik qoşunla Şamaxı hökümdarı hakimi idi. Və bu döyüşdə Şah İsmail onu məğlub eləyir. Parlaq qələbə qazanır. Bundan sonra Şah İsmail öz hərbi hərəkətlərini davam etdirir, hərbi yürüyüşlərini davam etdirir. Aqqoyunlu Əlvət Mirzəni də məğlub eləyəndən sonra 1502-ci ildə o Təbrizə daxil olur. Və beləliklə o Təbrizdə özünü şah elan edir. Deməli, o şah olanda o dövrün sənnaməsilərindən biri həmin səhnəni bircə cümlə ilə çox dəqiq şəkildə ifadə edir ki, Şah İsmail Təbrizə girdi, elə bil ruh bədənə daxil oldu. Bu, çox qiymətli onun dəqiq təsvirini verir. Nəyə görə? Birincisi, ruh bədənə daxil olması ifadəsini bu cəhətdən izah eləmək olar ki, insanın bədəninə ruh daxil olanda o dirçəlir. Yəni, onun ruhu varsa, o yenidən cana gəlir. Yadınızdasa, Allah Həvvanı yaradanda, Adəmi yaradanda ona öz ruhunu üfürmüşdü. Yoxsa elə adi bir heykəl idi. O ruhunu üfürəndən sonra cana gəldi, insanlaşdı. Deməli, Təbrizin cana gəlməsi, həmin sənnaməsi bu cürə bənzətməklə cana gəlməsini bu cürə izah edir. İkinci bir tərəfdən ruhun bədənə daxil olması həm də sufi görüşünü də ifadə edir ki, Xətay bir ruh kimi Təbrizə daxil olarkən onu mənəvi cəhətdən də yüksəltdi. Xətay ömrü boyu mübarizələrdə keçirib öz həyatını, mücadilələrdə keçirib və Şah İsmail Xətayi bu mücadilələrin demək olar ki, hamısında zəfər çalıb, qələbə çalıb. Ona görə də Şah İsmail Xətayi nəinki şərqdə, həm də Avropada böyük şöhrət qazanmışdı. Avropada sufi deyiləndə ilk nəzərə çarpan, ilk fikrə gələn Şah İsmail Xətayi, yəni Səfəvilər olurdu. Səfəviyyə təriqətinin müridləri olurdu. Avropada onlar sufi dedikdə məhz Şah İsmail Xətayi və onun tərəfdarlarını başa düşürdülər. Şah İsmail Xətayi
bu mücadiləni uzun illər davam etdirir və mərkəzləşdirilmiş Səfəvi dövlətini yaradır. Qeyd elədiyimiz kimi Şahsıman Xatəmi 1487-ci ildə anadan olmuşdu və 1524-cü ildə gənc ikən 38 yaşında həyatdan köçmüşdü. Lakin o qısa ömrü müddətində böyük şöhrət qazanmış, həm Azərbaycan dilinin dövlət və şeir sənət dilinə çevrilməsində, həm Səfəvi dövlətinin möhkəmlənməsində mühüm rol oynayan bir şair hökmdar olmuşdu. Qeyd edək ki, Şahsıman Xətainin ömrü boyu apardığı müharibələrdə yalnız o birində məğlub olmuşdu. O da 1514-cü ildə apardığı Çaldıran döyüşü idi. 1514-cü ildə Sultan Türkiyəsi onun getdikcə, Səfəvilərin getdikcə güclənən nüfuzundan, hakimiyyətinin genişlənməsindən qorxuya düşərək onunla Şahsmayla müharibəyə girişir. Burada söz yoxdur ki, iki qüdrətli Türk dövlətinin, həm Osmanlı İmperiyasının, həm Səfəvi İmperiyasının mövcudluğu Avropanı da qorxudurdu və Avropa dövlətləri bu iki Türk-Müsəlman dövlətlərinin arasında mübarizəni qızışdırır, onların arasında nifaq salırdılar. 1514-cü ildə bu döyüşdə Sultan Səlim Yavuz ordu silahlardan istifadə edərək Şahsmalin məğlubiyyətə uğradır. Və bundan sonra Şahsmal bu döyüşdən sonra bir daha ciddi hərbi yürüşlər eləmir. Sarayında yalnız şairlərlə, sənət adamlarınla məşğul olur. Yəni, elmin, mədəniyyətin çiçəklənməsinə, öz ömrünü elmin, mədəniyyətin çiçəklənməsinə və digər mədəni işlərə sərf eləyir. Qeyd edək ki, bu Səfəvi təriqətinin şöhrəti Anadoluda o qədər yayılmışdı ki, bu Sultan Səlimi qorxudurdu. Həmin dövrü, ümumiyyətlə Səfəvi təriqətinin tarixini araşdıran türk alimi Faruq Sümər qeyd edirdi ki, Səfəvilərin başı Anadoluda, ayaqları isə Ərdəbildə idi. Bədəni isə onların Ərdəbildə idi. Yəni, bu, böyük bir ərazini əhatə edən bir təriqət və həm dini təriqət, həm də siyasi inzibati bir dövlət formasına gəlib çıxmışdı. Ona görə də Şah İsmailin hökmdarlığı Türk sultanlığını qorxutmuşdu və bu, onların qələbəsindən nəticələnmişdi. Bu Çaldıran döyüşündə Şah İsmailinlə bağlı xalq arasında çoxlu rəvayətlər dolaşır. Bu rəvayətlərin birində də deyilir ki, Sultan Səlimə belə bir məlumat verirlər ki, Şah İsmail öz qılıncından onun toplarının lüləsini doğruyurmuş. Sultan Səlim buna çox təəccüblənir və Şah İsmaildən həmin qılıncı ona göndərməsini məktub yazır, xahiş edir. Şah İsmail həmin qılıncı göndərir və öz pəhləvanlarından birinə bu qılıncı topun lüləsini kəsib, qılıncla topun lüləsini kəsməyi əmr eləyir. Güclü pəhləvanlardan biri qılıncı götürür, var qüvvəsindən topun lüləsinə indirir. Lakin topun lüləsi nəyin kəsilir? Əksinə, qılıncın ağzı da əyilir. Sultan Səlim bundan pərt olur və Şah İsmaila məktub göndərir ki, sən bir qılıncı mənə qıymadın. Amma Şah İsmail ona çox müdrik bir cavab göndərir. Qılınc həmən qılıncdır, vuran qol o qol deyil. Və Şah İsmailin həyatında belə hadisələr çox olmuşdur. Qeyd edək ki, Şah İsmailin Səfəvi təriqəti, Qızılbaşlar da adlanırdı bu Səfəvi təriqəti. Çünki onlar başlarına 12 zolaqlı imamların şərəfinə taz qoyurdular, çalma çalırdılar və bu da həm də Qızılbaş təriqəti adınla məşhur idi. Bu təriqət türk inanclarını şəliklə bir sintez şəklində ortaya çıxardı və Ələvi Bəqdaşi təriqətinin formalaşmasında da mühüm rol oynadı.
Türk yani alim Abdülbaqi demeli Gülpınarlı maraqlı bir müqayisə apararaq yazır ki, Şahsmal Xətani şiirləri oxunanda Anadolu'da Ələvi Bəkdaşı təriqətini o qədər güclü təsir edib ki, o həmin dəqiqə soruşurlar ki, bu şiirin xətaisi kim? Yəni bunun xətaiyə mənsub olduğunu o dəqiqə düşünürlər və müəllifi haqqında sual belə qoyulur ki, bu şiirin xətaisi kim? Xətainin adı gələndə, Səfəvilərin adı gələndə erkəklər diz çökər, qadınlar ayağa durarlar. Bu, Səfəvi təriqətinin çox böyük nüfuza malik olduğunu göstərir. Azərbaycanda Şah İsmayıl Xətainin irsinin öyrənilməsinə 1920-ci illərdən başlanmışdır. Azərbaycan tarixçi alimləri, sənətkarlar, Şah İsmayıl Xətainin dövrü, həyatı, ədəb irsinin öyrənilməsi sayəsində bir sıra qiymətli tədqiqatlar aparılmışlar. Salman Mümtaz, Həmid Araslı, Mirzə Ağa Quluzadə, Əziz Ağa Məmmədov, Mirzə Abbaslı və bir çox başqa alimlər bu sahədə qiymətli sənət nümunələri yaratmış, monoqrafiyalar yazmış, məqalələr ortaya çıxartmışlar. Şah İsmayıl Xətai az yaşamasına baxmayaraq çox böyük işlər görə bilmişdir. Bir sıra müəlliflər Şah İsmayıl Xətainin Xətai təxəllüsünü götürməsindən bağlı mülahizələr yürüdürlər. Qeyd edək ki, Şah İsmayıl Xətainin bu təxəllüsünlə bağlı onun güya o xəta elədiyini, hər hansı bir səhv hərəkət elədiyinə görə Xətai təxəllüsünü götürdüyünü qeyd edirlər, yazırlar. Xətainin 5 beytlik belə bir qəzəli var. O, həmin Xətai təxəllüsünü mütəxəssislərin rəyinə görə bu mülahizədir. Götürməsi haqqında mütəxəssislər belə bir həmən qəzələ istinad edərək rəy yürüdürlər. Orada belə bir beyt var. Şah Xətai gecdə çıxdı, açdı hürrün qəbrini. Bar ilahi, əfqıl kim, tövbəkarəm doğrusu. Buradan belə məlum olur ki, Şah İsmayıl Hürr adlı bir övliyanın qəbrini açdırıb və bundan peşman olub xəta elədiyini deyir və Xətai təxəllüsünü götürür. İndi bu haqda bir maraqlı rəvayət var, o rəvayəti mən deyəcəm, amma bu əslində Xətaiyə olan məhəbbətdən irəli gələn bir mülahizədir. Çünki sual oluna bilər ki, Şah İsmayıl Xətai bəs ona qədər hansı təxəllüsünə yazmışdır? Yalnız onun Xətai təxəllüsü məlumdur, başqa bir təxəllüsü yoxdur. Xətai, Şəx Xətai, Qul Xətai və s. kimi təxəllüslərlə yazmışdır. Yəni Xətaidən başqa təxəllüs işlətməmişdir. Həmin beytdə o açdı hürrün qəbrini ifadəsi Şah Xətainin 1508-ci ildə İraqı fəth eləməsindən bağlıdır. Rəvayətə görə Şah İsmayıl Xətai Bağdadı və onun ətraflarını fəth eləyərkən orada bir qəbir görür və yerli cəmaatın buna çox böyük ehtiram bəslədiyinin şahidi olur və maraqlanır ki, bu qəbir kimindir? Ona bu qəbrin İmam Hüseynin bir döyüşçüsünün olduğunu deyirlər. Şah Xətai çox maraqlanır və qəbrin açılmasını istəyir. Onun əmrinə əməl edirlər, qəbir açanda hamı mat qalır. Çünki qəbirdəki dəfn olunmuş döyüşçü elə bil indicə dəfn olunmuşdu. Təravətini itirməmişdi. Şah İsmayıl Xətai görür ki, onun döyüşçünün boğazında bir sarğı var. Və əlini atıb o sarğını, sarğı dəndə bir parça, şərf, belə deyək. Onu götürəndə görür ki, o boğazından qılınc yarası alıb və qan fışqırır. Tez o həmin sarığı, sarıq vasitəsilə həmin qanı dandırmaq istəsə də qan dayanmır. Və Şah İsmayıl Xətai bundan bərk peşman olur ki, nə üçün mən bu qəbri belə açdım? Bu, Hürr adlı İmam Hüseynə sədaqətli olan döyüşçülərdən və şəhid olan döyüşçülərdən biriymiş. Amma bu, onun təxəllüsünlə bağlı deyildir. Yəni, Şah İsmayıl Xətainin təxəllüsü bir sıra mülahizələrə görə, şəxsən mən də o fikirdəyim ki, Türk tayfaları arasında xüsusi qüdrətə, gücə malik olan, nüfuza malik olan Xətai tayfasının adından bağlıdır. Çox güman ki,
Çinliler ki Kitay adlandırırlar özlerini. En kadim dövrlerde burada güclü sülalelerden biri Kitaylar, Xetaylar olmuştur ve o hemin Kitaylar, Xetaylar, Kitaylar büyük nüfus sahibi olmuşlar ve Şahsman Xetay da məhz hemin tayfanın adını özünə təxəllüs götürmüşdür. Qeyd edək ki, Şahsman Xetayı zəngin yaradıcılığında həm əruz, həm ecə vəzində əsərlər yazmışdır. Yəni Şahsman Xetayı həm klassik şeirin ənənələrini, həm də xalq şeiri ənənələrini çox yüksək sənətkarlıqla öz yaradıcılığında sintez edən bir sənətkar olmuşdur. Onun əsərləri həm epilirik, həm də epik əsərlərdən ibarətdir. Poeziyasının əsasını isə sufi məhəbbəti təşkil edir. Və qeyd edək ki, şairin poeziyasında bu sufi məhəbbət, sufi şiirləri onun hakimiyyətinin möhkəmlənməsində, qızılbaşlıq ideyalarının yayılmasında çox böyük rol oynamışdır. Onu da xüsusi qeyd eləmək lazım. Şahsmalın müridləri bütün Anadoluya, Hindistana, Azərbaycana, İrana, İraqa bir çox yerlərə səpələnmişlər və çox güclü nüfuza malik idilər. Şahsmal Xətənin tanınmış müridlərindən biri Miskin Abdal Göyçədə xüsusi bir sənət ocağı yaratmışdır. Göyçə aşıq mühitinin yetişməsində Miskin Abdalın böyük bir rolu olmuşdur. Bu da onu göstərir ki, Şahsmal Xətənin müridləri, onun səfəvi təriqəti və səfəvi ideyal, sufi ideyaları böyük təsir gücünü və böyük, geniş bir coğrafi areala malik ərazilərdə təsir gücünü göstərirdilər. Şahsmal Xətayinin poeziyasında qeyd elədiyimiz kimi sufi şeirləri xüsusi yer tutur. O, Həllas Mənsur, Nəsimi ənənələrini davam elətdirir və şeirlərində, həm qəzəllərində, həm də cəraylı, varsağı qoşmalarında, təşbihlərində bu ənənələri təcəssüm etdirirdi. Çün Xətayidir bu gün Gülzarı vəhdət bülbülü, dəxi olzağı siyah Gülzara söylən gəlməsin. Burada bu beytdə Şahsmal Xətayi özünün sufi görüşlərini ifadə edir. Ənəhrək sirri uç çönlümdə gizli ki, həqqi mütləqəm, həq söylərəm mən. Həq söyləmək həm Nəsimidə, həm Əlləs Mənsurda daim ənəhrək söylərəm Nəsimidə deyirdi. Xüsusi onların poeziyasında xüsusi yer tuturdu və bu ənənəni Şahsmal Xətayi də davam etdirirdi. Şahsmal Xətayi öz qəzəllərinin birində deyir ki, məndədir yer ilə göyün hikməti həm qüdrəti. Abi, ateş, haki, badi cümlə ərkan məndədir. Haq təala dörd kitabı göydən indirdi yerə, mən onu istəməzəm. Çün küllü fürqan məndədir. Bax, bu iki beytdə Şahsmalin ədəbi görüşləri, sufi görüşləri çox dəqiq ifadə olunmuşdur. Şahsmal Xətayi nə üçün dörd kitabı, müqəddəs kitabları inkar edir? Amma əslində bu inkar deyil. Çünki o küllü fürqan dedikdə Quran nəzərdə tutulur. Quranın ikinci bir adı fürqandır. Yəni, Quranda bütün elmlərin cəmi, Quranda bütün dini dünya görüşlərin hamısı daha genişdir Quranda. Onlardan daha genişdir. Buna görə də o deyir ki, küllü fürqan məndədir və abi, ateş, xaki, badi dedikdə, cümlə ərkan məndə dedikdə o dörd ünsürü, dünyanın dörd ünsürdən yaranması ideyasını irəli sürür və bunu müdafiə edir. Qeyd edək ki, Şahsmalın Xətayinin bir maraqlı təkbiyyəti, müfrət var. O, dünyanın yaranma modelini, yəni kosmik modeli çox panteist dünya görüşünə məxsus bir görüşlə ifadə edir. Yazır ki, gələn birdir, gedən birdir, qalan bir. Həmən birdir, həmən birdir, həmən bir. Bu beytdə dünyanın yaranma modeli tək vahid Allahın yoxdan var edildiyini, kainətin Allah tərəfindən var edildiyini, yarandığını poetik şəkildə təcəssüm etdirir. Yəni, gələn birdir, gedən birdir. Gəldi, getdi. Amma biri gəldi, biri getdisə ortada heç nə qalmadı. Amma qalan birdir. O qalan bir Allahdır. Həmən birdir, həmən birdir, həmən bir. Yəni, həmən bir əbədi olaraq mütləq mövcuddur. Bu, yaradanın poetik
şəkildə təzahürünü Şahsman Xətainin poeziyasında göstərir. Qeyd edək ki, Şahsmanın Xətainin bu sufi şiirlərində qəzəllərindən başqa xalq şiir üslubunda yazdığı şiirlərdə də bunlar çox poetik şəkildə əks olunmuşdur. Şahsman Xətainin yüksək insanı keyfiyyətləri əks elətdirən sufi şiirlərində mənəvi zənginlik, ilahi varlığa tapınma, insanın kamilləşməsi və s. xüsusiyyətlər əsas yer tutur. Məsələn, onun aqil, nəzər eyləri, ədəbli gəralisində nəzər salsaq, biz görərik ki, Şahsmanın Xətayı kamil insanlara xüsusi qiymət verir. Aqil, gəlbəri, gəlbəri, gir könülə nəzər eylə. Göz görür, eşidir qulaq. Söylər dilə nəzər eylə. Başdır gövdəyi götürən, ayaq mənzilə yetirən, dürlü məsləhət bitirən, iki ələ nəzər eylə. Sufi isən alıb satma. Halalına haram qatma, yolun əyrisinə getmə, doğru yola nəzər eylə. Xətayı aydır, yağanı, miram verən Mövla alar canı. Əvvəl kəndi kəndin danı, sonra elə nəzər eylə. Bax, bu Cəraylıdan Şahsmanın Xətayı özünün sufi görüşlərinin əsas cizgilərini verir. Sufi heç vaxt harama qaçmamalıdır. Və o müraciətdir, Cəralinin hansı insanlara müraciətlə başlaması da təsadüfi deyil. Yalnız aqil insanlara, kamil insanlara müraciətlə başlayır. Göz görür, eşidir qulaq, söylər dilə nəzəri ilə. Yəni, kamil insanlar gözlərinlə görüb, qulaqlarınla eşitməsələr, həqiqətə deməyə cürət etməzlər. Ona görə də əlini, belini və dilini, sahib ol, əlinə, dilinə, belinə sahib ol. Bunları rəhbər tut. Bəkdaşilərdə bu termin məhz səfəvilərdən sonra meydana gəlmişdir. Əgər Şahsmanın Xətainin bu poeziyasında, bu klassik üslubda yazdığı şeylərdə bunun aydın ifadəsini görmüş oluruq. Cəraylının son bəndində Şahsmanın Xətainin təsadüfi deyil ki, söylüyür ki, əvvəl kəndi kəndin tanı, sonra özün elə nəzəri ilə ifadəsi. Bu, onu göstərir ki, Şahsman Xətayı kamil insanın ilk növbədə özünü dərkini nəzərdə tutur. Əgər insan özünü dərk edirsə, ilk növbədə özünü dərk edirsə, sonra başqalarına dərkinə, başqalarının hərəkətinə qiymət verə bilər. Özünü dərk eləyə bilməyən insan heç vaxt kamil ola bilməz. Buna görə də Şahsmanın Xətainin xalq şiiri üslubunda yazdığı şiirlərdə də bir axıcılıqla, rəvanlıqla, poetik ifadələrlə bağlı zəngin dini dünya görüşü əks olunub. Şahsmanın Xətainin bu dünya görüşü onun bayatı janrında yazdığı şiirlərdə də var. Xətai can arxına, əhli ürfan arxına, mərifətdən su gəlir, tökülər can arxına. Burada Şahsmanın Xətayı, yenə təkrar edirəm bayatını, Xətayı can arxına, əhli ürfan arxına, mərifətdən su gəlir, tökülür can arxına. Bu bayatı da Şahsmanın Xətayı mərifətin, əhli ürfanın kodlarını işarə eləyir. Çünki mərifət, sufillərin, təsəvvüflərin prinsiplərinin əsas mərhələlərindən biri idi. Yəni, burada şəriyyət, təriqət, şəriyyət, mərifət və həqiqətə qovuşmaq. Aşıq Ələsgər özünün gərəkdir qoşmasında mərifət elmindən dolu gərəkdir ifadəsini də məhz bu baxımdan işlədirdi ki, bu sufilərin, sufi yolçuların əsas kamilləşmə mərhələlərindən biridir. Yaxud Şahsmanın Xətayı, xətayı işin düşər, gəlib gedişin düşər, dişləmə çiy loğməni yerinə dişin düşər. Bayatısında özünün əxlaqi didaktik fikirlərini ifadə edir ki, insan nə iş görsə, əvvəlcə o işin öhdəsindən gələ biləcək. Bunu fikirləşə bilsə, ondan sonra o həmin şeyi görməlidir. Ümumiyyətlə, Şahsmanın Xətayının həm qoşmalarında, həm varsağılarında, həm cəraylarında onun sufi görüşləri, bayatlarında da sufi görüşləri xüsusi yer tutur. Onun xalq şiir üslubunda yazdığı şiirlərdə həm də dərin bir əxlaqi, didaktik fikirlər vardır. Söz vardır kəsər savaşı, söz vardır kəsər başı,
Söz var, ağlı aşı, yağ ilə edər bir söz. Yəni, Şahsman Xatayi bu bənddə göstərir ki, söz elə deyilməlidir ki, zəhəri belə bala döndərməli, zəhəri belə yağa döndərməlidir. Ona görə də söz var ki, baş kəsir, söz var ki, müharibə dayandırır. İndi biz bundan sonraki mazirəmizdə, məsələn, Füzulinin də söz qəzəli var. Bir sözə ehya ki, tutduq da səni xab əcəl, edə hər sahə səni, ol uyudan bidar söz, deyə sözə yüksək qiymət verir. Yaxud Nizami Gəncəvi az danışmağın gözəlliyi şeirində, daha doğrusu poemadan bir parçadır, orada sözə yüksək qiymət verir. Ümumiyyətlə, klassiklərdə, o cümlədən Şahsman Xətai yaradıcılığında sözə yüksək qiymət vermək, sözün mənəvi dəyərini, çəkisini yüksək tutmaq ideyaları çox güclüdür. Qeyd edək ki, Şahsman Xətainin lirik əsərlərindən başqa, həm də onun epik əsərləri də vardır. Doğrudur, Şahsman Xətai epik əsərlər sırasında çox da qələm işlətməmişdir. Yəni, onun yaradıcılığının əsasını lirik əsərləri təşkil edir. Amma onun iki məsnəvisi məşhurdur, Dəhnamə və Nəsiyyətnamə məsnəvləri. Qeyd edək ki, həm Dəhnamə məsnəvisi, həm də Nəsiyyətnamə məsnəvisi Şahsmalin poetik yaradıcılığında onun əxlaqi didaktik, həm də dini sufi görüşlərini, dini fəlsəfi görüşlərini əks etdirən əsərlər kimi məşhurdur. Şairin Nəsiyyətnamə poeması həcmcə kiçikdir və burada bir süjet xətti yoxdur. Əslində, Nəsiyyətnamə poemasında Şahsman Xətai özünün dini əxlaqi fikirlərini, didaktik fikirlərini ifadə edir. Bu əsərdə o şiəlik dünya görüşünü demək təbliğ edir. Müxtəlif şəxsiyyətlərin, dini şəxsiyyətlərin, əfsanəvi şəxsiyyətlərin adını çəkir. Və Şahsmail bu əsərin yazılma səbəbini də izah edir. Deyir ki, Nəsiyyətnamə yazdım dərvişanə, cahanda qalsın məndən bir nişanə. Demək, şair burada Nəsiyyətnaməni özündən bir nişanə qoymaq üçün yazdığını söylər. Dəhnamə poemasına nisbətən Nəsiyyətnamənin dili bir qədər ağırdır, ərəb vers sözlərinlə yüklənib. Bu da poemanın özünün məzmunundan irəli gəlir. Çünki burada şiəlik ideyaları, şiəliyin təbliği, sufi qızılbaş ideyaları xüsusi yer tutduğuna görə dini ifadələr, mövhumi obrazlar, mifik surətlər, əfsanəvi obrazlar əsərin dilinə müəyyən qədər ağırlıq gətirir. Ümumiyyətlə, Xətainin bu əsəri sufi qızılbaş təriqətinin qazilərinə, şəhidlərinə, kamil insanlara bir nəsihətdir, onun tövsiyələridir. Şahsman Xətainin həcmcə ən böyük epik əsəri onun Dəhnamə poemasıdır. Dəhnamə poeması Əruz Vəzirin Həzəs Bəhrində yazılmışdır. Qeyd edək ki, Dəhnamə epik lirik poemadır. Yəni, burada müəyyən bir süjet var. Şahsman Xətai bu əsərdə həm klassik ənənələrdən, klassik poema ənənələrindən, həm də xalq ədəbiyyatından, dastançılıq ənənəsindən, xalq poeziyasından sənətkarlıqla bəhrənənərək poetik bir harmoniya yaradıb bu əsərdə. Qeyd edək ki, əsər orta əsr poemalarına məxsus rəsmi hissələrlə başlayır. Yəni, burada Tövhüd, Nəət, Mirəznamə, İmam Əli və ondan sonraki imamların tərifi xüsusi yer tutur. Bundan sonra isə Bahariyyə adımla məşhur sizə gəlir. Bahariyyə Azərbaycan klasik poeziyasında peyzaj lirikasının ən gözəl nümunələrindən biri sayıla bilər. 122 demək, misradan ibarət olan bu təsvir, bu peyzaj öz rəngarəngliyi, təzəliyi, təbiiliyi və orijinallığınla diqqəti cəlb edir. Yəni, burada Şahsman Xətai çox təbii və orijinal bənzətmələrdən, silsilə epitetlərdən, metaforalardan istifadə eləməklə təbiətin bənzərsiz bir obrazını yaradır. Qış getdi, yenə bahar gəldi.
Gül bitdi və lalezər gəldi. Quşlar qamsı fəğanə düşdü. Eşq odu yenə buzanə düşdü. Belə bir misralarla Şah İsmail Xətai poemada təbiətin təsvirini verir. Qeyd edək ki, bahariyyə süjet, məzmun və ideya üçün motivləşdirici bir amil rolunda funksiyasını yerinə yetirir. Mətnə bir mürəbbiə də daxil edilmişdir ki, o da İmam Əlinin mətninə həsr olunmuşdur, mətiyyəsinə, tərifinə həsr olunmuşdur. Burada müxtəlif qəzəllər də verilmişdir və bu qəzəllərdə emosiyaların, həyəcanların ifadəsi xüsusi yer tutur. Qəzəllər qeyd edək ki, aşiqin mənəvi istirablarını, keçirdiyi həyəcanları dolğun şəkildə daha da ifadə eləmək üçün bir təsir gücünə malikdir və bu həmin istirabları oxucuya gözəl bir şəkildə, poetik bir şəkildə çatdırır. Çünki qəzəllər elə bil ki, epik təhkiyədən sonra, hadisələrin təsvirindən sonra oxucunun mənəviyyatını, ondakı əhval ruhiyyəni sanki dəyişdirir. Ona bir xüsusi bir ovqat gətirir. Bu baxımdan bu Şah İsmail Xətainin Dəhnama poeması digər özündən əvvəlki poemalardan həm obrazların ifadəsinə, həm də poetikliyinə görə seçilir. Məsələn, Şah İsmail Xətaidən əvvəl bilirsiniz ki, bu mövzuda Həriri, Marağalı Əfədi poemalar yazmışlar və bu poemalar doğrudur. Onlar da Dəhnamə 10 məktub kimi Şərq aləmində məşhur idi bu poemalarda. Lakin Şah İsmail Xətainin Dəhnaməsi həmin poemalardan həm obrazların qeyd elədiyimiz kimi ifadəsinə görə burada obrazlar, məsələn Marağalı Əfədədə bir obraz, Səhb obrazı var, amma burada obrazların sayı, o mifik sufi obrazların sayı, mifoloji obrazların sayı 4-ə çatdırılır. Və bu obrazlardan şair istifadə eləməklə həm də dastançılıq ənənəsindən gələn ənənəni yerinə yetirir. Daha doğrusu onu bədii təcəssümünü verir. Bu baxımdan Dəhnama poemasında dastançılıq ənənəsinin də qabarıq izlərini görmək mümkündür. Qeyd edək ki, Dəhnama poemasının məzmunu məhəbbətin, əsasən sufi məhəbbətin, həm də müəyyən real səhnələr, real motivlərin vəhdətində qurulmuşdur. Dəhnamə bildiyiniz kimi 10 məktub deməkdir. Zahirən bu əsərdə 10 məktub ifadəsi xüsusi yer tutur. Lakin burada məktubların təkcə adı vardır. Dəhnamə poemasında müəllif, qeyd elədiyimiz kimi, həm dastançılıq ənənəsindən, həm də klassik poeziya ənənələrindən istifadə edərək maraqlı bir əsər yaratmışdır. Dastançılıq ənənəsində bu buta motivi bildiyimiz kimi xüsusi yer tutur. Poemada aşiqin eşqə düşməsi təsvir olunur, amma bu təsvirə qədər aşiq eşqə düşənə qədər. Bu eşqə, məhəbbətə düçar olanları, məhəbbətin əlində əsir olanları həmişə kinayə ilə lağa qoyur. Onlara ironiya ilə baxır. Yəni, bunlar, o məhəbbətin əlində əsir olanlara inanmır. Amma bir gecə yatarkən o yuxuda bir qız görür və ona aşiq olur. Hatifdən, yəni qeybdən gələn səs ona bu qızın yerini, bir neçə dəvə o həyəcanlı gecələr keçirir, ağlayır filan. Hatifdən gələn səs o bu qızın yerini bildirir ki, bunun yeri bağ pəridir, yəni pərilərin yaşadığı bağdır. O qız da pəridir və beləliklə dastançılıq ənənəsində aşıqlara buta verildiyi kimi buna da hatifdən buta verilir. Və o aşiq bir çox çətinliklərə burada qarşılaşır. Amma əslində ilahi məhəbbətə qovuşmanın əsas yolu çətinliklərdən keçmək, sınaqlardan keçməklə kamilləşə-kamilləşə, mənəvi cəhətdən təmizlənə-təmizlənə vəhdət vücuda qovuşmaqdır. Bax, Şah İsmail Xətai bu ideyanı poemada çox parlaq şəkildə əks etdirmişdir. Poemada aşiq obrazından başqa, məşuqa obrazı,
bağban, ahu, səba və gözyaşı kimi mifik obrazlar da vardır. Aşıq öz sevgilisinə qovuşmaq üçün müxtəlif çətinliklərindən keçir. Bağban onu çox sərt qarşılayır. Onun gəlişinin məqsədini biləndə hətta onu döyür. Lakin aşıq öz inadından əl çəkmir. Daha doğrusu öz sevgilisi eşqi yolunda səbat göstərir, dözüm göstərir. Və aşıq səbanın, ahın, huşun, gözyaşının vasitəsilə ona məktublar, sevgilisinə məktublar göndərir. Sevgilisi də bunu sərt qarşılayır. Lakin bir müddətdən sonra məşuqə görür ki, bu aşığın dözümü və səbri həddindən artıq güclüdür. Axırda poema demək bir nikbin, optimist sonluqla bitir. Məşuqə aşığa könül verir və onlar demək vüsala yetişirlər. Daha doğrusu Səbanın ona gətirdiyi, aşığa gətirdiyi məktubla məşuqənin ona sevməsi, məşuqənin ona olan etimadı göstərilir. Qeyd eləyək ki, bu poemanı yazmaqda müəllif öz əvvəlki sələflərindən fərqli olaraq sufi məhəbbəti daha çox qabartmışdır. Amma burada real təsvirlər də vardır və bu sufi məhəbbətin ifasında şair əsas 3 məqsəd izləmişdir. Daha doğrusu, bu poemanı yazmaqda əsas məqsədi 3 məqsədi olmuşdur. Birincisi, demək, qəmli könüllərə nikbinlik, sevinç gətirmək. İkincisi, Allaha bəndəliyini bildirmək. Və üçüncüsü də özündən sonra bir nişanə qoymaq. Bu səbəblərdən Şah İsmayıl Xətai bu poemanı yazmasını bu cürə əsaslandırmışdır. Qeyd edək ki, aşığın səbri və dözümü, səbatı ümumiyyətlə sufizmdə, təsəvvüfdə xüsusi yer tutur. Yəni, təsəvvüf yolçuları bütün çətinliklərə dözüm və çətinliklərdən keçməklə, səbirlə çata bilərlər. Ona görə də onlar bu sınaqlardan keçdikcə öz məqsədlərinə daha çox çatmağa nail olurlar. Buna görə də Səbanın gətirdiyi məktubda məşuqənin onun dözümünə heyranlığı bildirilir və məşuqə, əgər mənim 100 əlim olsa, əgər mənim 100 başım olsa, mənim 100 gözüm olsa, onların hamısı sənə yolunda fədadır, deyir. Gər başda həzar başım olan, gah gözdə həzar yaşım olsa, başlar yolunda oynadaydım, yaşları mən sənə nişan edəydim, deyir. Yəni, mənim 1000 başım olsa, 1000 gözüm olsa, bütün başları sənin yolunda oynadıb, göz yaşlarını sənin yolunda tökərdim. Bu, bütün bunlar Şah İsmayıl Xətainin yaradıcılığının ifadəsi, yaradıcılıq nailiyyəti kimi qeyd olunmalıdır. Qeyd edək ki, Şah İsmayıl Xətai özündən sonra böyük təsir gücünə malik bir sənətkar kimi ədəbiyyatımıza xüsusi təsir göstərmişdir. Onun Xətainin bir çox şeirlərinə nəzərələr yazılmış, cavablar yazılmış. Məhəmməd Füzuli kimi qüdrətli bir şair Bəngübadə əsərini məhz Şah İsmayıl Xətaiyə həsr eləmişdi. Qeyd edək ki, onun haqqında bir çox demək, tədqiqatçılar, xüsusi tədqiqat əsərləri yazmışlar. İndi onu da qeyd eləmək lazımdır ki, görkəmli el sənətkarı Aşıq Qurban ona Mürşüdü Kamilim, Şeyx oğlu Şahın deyə müraciət edirdi. Şah İsmayıl Xətainin yaradıcılığı o qədər təsir gücünə malik olmuşdur ki, onun həyat və mübarizəsini əks elətdirən motivlər əsasında Şah İsmayıl dastanı, xalq dastanı yaranmışdır. Qəhrəmanlıqla, məhəbbətin hüdudlarında dayanan bu dastan Azərbaycan dastançılıq ənənəsinin ən gözəl örnəklərindən biri sayıla bilər. Bu dastanın əsasında Müslüm Maqamayev Şah İsmayıl operasını yaratmışdır. Şah İsmayılın həyat və yaradıcılıq mücadiləsini əks etdirən bir sıra əsərlər meydana gəlmişdir. Məsələn, Fərman Kərimzadənin Xudafərin körpüsü, Çaldıran döyüşü dilogiyası, Əzizə Cəfərzadənin Bakı 1501, bir Əlisa Nizatın Qızılbaşlar romanları
Bu baxımdan Şah İsmail'in həyat və fəaliyyətini, obrazını əksil etdirən gözəl romanlar sənət əsərləri kimi diqqəti cəlb edir. Aşıq repertuarında, aşıqların musiqi repertuarında Şah Xətai, bəzən Şərx Ata havasından tanınan saz havası da onun həyat və yaradıcılığının aşıqlar arasında, xalq arasında necə böyük şöhrət qazandığını və sevildiyini göstərən mühüm cəhətlərdən biridir. Qeyd elədiyimiz kimi Şah İsmail Xətainin həyat və yaradıcılığı haqqında müxtəlif tədqiqatlar aparmışlar. Və biz bunu əvvəldə də dedik, mən bir cəhəti xüsusu qeyd eləmək istəyirəm. İlk tədqiqatlardan biri Salman Mümtaza mənsubdur. Sonraki illərdə Həmid Araslı bu tədqiqatları daha da genişləndirmiş, Əzzağa Məmmədovunun iki ciltliyini tərtib eləmişdi, Mirzə Abbaslı onun şiirlərindən ibarət bir kitab tərtib eləmişdi və s. Mən burada Məhərrəm Qasımlının haqqında bir cümləsini xatırlatmaq istəyirəm. Məhərrəm Qasımlı Şah İsmailin Xətainin həyat və yaradıcılığı haqqında bir monoqrafiya çap etdirmişdir. Daha doğrusu dissertasiya müdafiə eləmişdir. Xətainin poeziyası adında dissertasiya müdafiə eləmişdir. Məhərrəm Qasımlı həmin əsərdə çox tutarlı bir cümlə ilə Şah İsmail Xətai ədəbi irsinin, Şah İsmail Xətai kimliyinin Azərbaycançılıq ideologiyasındakı rolunu ifadə edir. O deyir ki, Şah İsmaili dərindən sevmədən, onu dərk etmədən milli kimlik mücadiləsi aparmaq olmaz. Bu, Şah İsmail Xətainin Azərbaycan xalqının mədəni, ədəbi, estetik fikir tarixində, həm də Azərbaycançılıq ideologiyasında, Azərbaycançılıq milli kimliyinin dərk olunmasında çox mühüm, bir göstərici kimi diqqəti cəlb edir və bu Profesör Məhərrəm Qasımlının ifadə elədiyi bu fikir Şah İsmaili bizə daha da yaxından doğmalaşdırır, tanıtdırır. Qeyd edək ki, Şah İsmail Xətainin Avropada tanınması məhz onun qüdrətimlə bağlı idi. Hətta Shakespeare'in Venesiyalı Tacir əsərində Marokko şəhzadəsi tacirdən sofu qılıncını istəyir. Sofu qılıncı məhz Şah İsmailin qılıncına işarədir ki, bu da onu göstərir ki, Şah İsmail Xətai çox böyük təsir gücünə malik bir şəxsiyyət kimi yalnız Azərbaycanlıların deyil, bir çox xalqların ədəbi, mədəni fikir tarixində, yaddaşında və mədəniyyətində dərin izlər buraxmışdır. Şah İsmail Xətainin həyat və yaradıcılığı haqqında bu qədər. Diqqətinizə görə təşəkkür edirəm.